Ağdamda təmələ qoyulan sənaye parkında 110 milyon manat sərmayə qoyulacaq və 330 iş yerinin açılması düşünülür. Ümumiyyətlə, hükumət səviyyəsində işğaldan azad olunmuş ərazilərin müqayisəli üstünlükləri əsasında 4 regional mərkəzin yaradılması nəzərdə tutulub. Ağdamda sənaye mərkəzi, Cəbrayılda logistika və ticarət mərkəzi, Şuşada mədəniyyət və turizm mərkəzi, Kəlbəcərdə isə hasilat və turizm mərkəzi yaradılacaq. Millət vəkili Vüqar Bayramov Real TV-yə bildirib ki, işğaldan azad olunmuş rayonlarda sənaye parkları yaradan zaman sektorlar üzrə qruplaşdırma çox vacibdir. Qruplaşdırma zamanı məhsulların ixrac imkanlarının olub-olmaması müəyyən edilməlidir. İşğaldan azad olunan ərazilərimizi istehsal edən məhsullar yalnız yerli bazar üçün deyil, eyni zamanda ixrac üçün nəzərdə tutulacaq. Onların bir qisminin həm Zəngəzur dəhlizi, həm Şərq-Qərb nəqliyyat dəhlizi vasitəsilə ixrac edilməsi nəzərdə tutulur. Və xüsusən nəzərə alsaq ki, təbii ehtiyatlarla zəngin bölgədir, potensial kifayət qədər böyükdür, mineral ehtiyatlar kifayət qədər böyükdür. O baxımdan bu sənaye məhəllələrində bir tərəfdən idxalın azaldılmasına xidmət edəcək məhsulların istehsalı, digər tərəfdən isə ixrac potensialı olan və müqayisəli üstünlüyə malik olan məhsulların istehsal edilməsinə ehtiyac var. Məsələn, Azərbaycan inşaat materiallarının istehsalında müqayisəli üstünlüyə malik ola bilər. Çünki bir tərəfdən böyük idxalımız var, digər tərəfdən inşaat materiallarına qonşu ölkələrdə tələb yüksəkdir. Millət vəkili düşünür ki, sənaye parkları işğaldan azad edilmiş ərazilərin yerləşdiyi iki iqtisadi rayonun, Yuxarı Qarabağ və Kəlbəcər-Laçın iqtisadi rayonlarının Azərbaycan iqtisadiyyatındakı payını 10%-dən yuxarı qaldırmalıdır. Vüqar Bayramovun sözlərinə görə, işğal müddətində həmin iki rayonun Azərbaycan iqtisadiyyatında payı 0,8% olub. Lakin işğaldan öncəki dövrün statistikası millət vəkilinin bu istəyinin həyata keçirilə bilən olduğunu ortaya çıxarır. İşğaldan öncə həmin ərazilərdə 120 min hektardan artıq əkin sahəsi, 35 min hektara yaxın üzümlük və meyvə bağı olub. Həmin bölgə işğala qədər ölkə üzrə ümumi daxili məhsul istehsalının 24%-ni, üzüm istehsalının 41%-ni, kartof istehsalının 46%-ni, ət istehsalının 18%-ni və süd istehsalının isə 34%-ni verib. Təbii ki, bütün bu istehsal, o cümlədən 24%-lik ümumi daxili məhsul göstəricisi Sovet dövrünün kollektiv inzibati idarəetmə üsulu hesabına əldə edilirdi. Həmin dövrdə bölgənin kollektiv təsərrüfatlarında becərilən üzümdən şərabçılıq məhsulları istehsal edilirdi və Sovet İttifaqının geniş bazarlarına göndərilirdi. Fərdi təsərrüfatlara bölünmüş və yalnız daxili bazara işləyən Azərbaycan kəndində isə həmin göstəriciləri əldə etmək çox çətindir. Bu baxımdan bölgədə qurulacaq sənaye parkları işğaldan azad edilmiş ərazilərdə istehsalı stimullaşdıracaq hərəkət verici qüvvə olmalıdır. Yəni, kəndlilər üçün becərdikləri məhsulları həm xarici, həm də daxili bazarlar üçün işləyən empl müəssisələrinə satış imkanları yaradılmalıdır. Vüqar Bayramov bu məsələdə ağıllı kənd modelinin işə yarayacağını düşünür. Niderland kimi aqrar sektoru inkişaf etmiş ölkələrdə belə tədbiq olunub. Yəni, nəzərə alsaq ki, Niderlandın kənd sənayesi məhsulları ixracatı artıq 100 milyard dollardan artıqdır. Və eyni zamanda onlar ağıllı kənd modelinə uyğun olaraq kəndlərini formalaşdırırlar. Və bunun əsas özəlliyi ondan ibarət ki, burada həm əkinçilik, həm heyvandarlıq, beləcə də emal edici kənd sənayesi ilə bağlı ərazilər fərqli olur. Xüsusi ərazilər ayrılır əkinçilik üçün, xüsusi ərazilər ayrılır heyvandarlıq üçün və eyni zamanda xüsusi ərazilər müəyyənləşir emal edici sənaye üçün. Və təbii ki, burada artıq islahatlardan asılı olaraq kollektiv və ya fərdi olaraq əkinçiliklə, beləcə də heyvandarlıqla məşğul olması mümkündür. Amma nəzərə alsaq ki, Avropa ölkələrinin təcrübəsi göstərir ki, korporativlər formasında fəaliyyət göstərmək məhsulların artmasına imkan verir. Millət vəkilinin sözlərinə görə Azərbaycan kənd təsərrüfatının ümumdaxili məhsulda payının az olmasının səbəblərindən biri də Azərbaycanda xırda pay torpağı olan fermerlərin üstünlüyü təşkil etməsi ilə bağlıdır.